Maral xanım, aprelin 11-də Azərbaycanda növbədən kənar prezident seçkiləri başlayacaq. Ümumiyyətlə, bu seçkilərin erkən təyin olunmasında münasibətiniz necədir və seçkilərdə iştirak edəcəksiniz mi? Bu seçkilərə mənim münasibətim, yəni müsbətdir. Yəqin ki, belə olmalıymış ki, bu cürə seçkilər. Yəni, bəli, böyük məmnuniyyətlə mən seçkilərdə iştirak edəcəm. Yəni, bizim prezidentimiz, gözəl insan İlham Əliyevə mən səs verəcəyəm. Çünki bizim ulu öndərimizin yadigarıdır. Biz ulu öndəri çox sevmişik, çox-çox, həddindən çox. Yəni, mənim uşaqlıqdan ulu öndərə böyük bir hörmətim olub. Çox sevmişik onu, yəni ailəliklə. Bizi demək olar ki, atamız ulu öndəri sevməyi sevdiribdi. Bu atam o qədər ulu öndərimiz Heydər Əliyevi sevirdi ki, o mən uşaq idim, yəni o ilk dəfə Moskvaya gedəndə o Moskvanın Kremlindən ki, çıxış edirdi, danışırdı. Biz yəni tez yatırdıq, uşaq idik. Bizi hamımızı qaldırırdı, mamamı qaldırırdı ki, bəs gör Azərbaycanlı türbünada necə iştirak edir, necə nitqlərini danışır. Biz yuxulu-yuxulu qalxırdıq, mamam deyirdi, vallahi rus dilini də bilmirəm, iyi başa düşmürəm. Deyirdi, eybi yoxdur, mən sizə tərcüm eləyəcəm. O qədər sevirdi ki, hamını qaldırırdı ki, qalxın ona qulaq asın. Hətta bir dəfə bizim qonşu vardı, o qədər atam Heydər Əliyev tərifləyirdi ki, belə bir Azərbaycanlı, belə bir Azərbaycanlı. Ki onun nitqinə qulaq asın ki, gör necə gözəl nitqi var. Heç Kremldə oturanlar o cürə nitqinə danışa bilmir, o dili bilənlər. Yəni bu Azərbaycanlı olaraq bu cürə gözəl bir nitqinə danışır. Bir dəfə də qonşumuzda bir nəfər yoldaş vardı, səhər-səhər gəldi. Atamı çağırır, atamı çağırdı, atam yanına gedəndə mənim qardaşım kiçik idi, qardaşım qaça-qaça atamın yanına getdi. Atamın yanına gedəndə bu qayıtdı ki, qonşu qayıtdı ki, bilir ki, atam Heydər Əliyev çox istəyir. Qayıtdı ki, bunun qeyrətinə qurban olmaya, bilirsən, bunun necə oğlu olacaqdı? Bu Heydər Əliyev kimi qeyrətli bir oğlu olacaqdı, yəni o atama xoş gəlmək üçün o sözü dedi. Atam hətta onu o qədər sevirdi ki, Heydər Əliyevi. Ümumiyyətcə deyirdi ki, mənim evlatlarımın əgər biri bilsəm ki, haradasa ona qarşı bir mənfi münasibəti olub, mən onu evimə bıraxmaram. Çünki Heydər Əliyev gözəl bir insandır, gözəl bir Azərbaycanın gözəl bir oğludur. Bizi hamımızı Heydər Əliyevi çox sevdirdi. Ümumiyyətcə, çöldən bir gələn insanda, əgər bizim stolumuzda oturursa da, o stolda heç kəsin həddi yox idi ki, kimsə Heydər Əliyev haqqında bir balaca mənfi söz desin. Yəni o qədər sevirdi. Heydər Əliyev olan sevginizi bildirdiniz. Bəli. Belə deyək də, siz həm də bildiriniz İlham Əliyevə dəstək verirsiniz. Bəli. Məsələn, son günlər götürdüyü də yazıcı Anar, Çingiz Abdullayev, Afur Keşik qızı kimi tanınmışlar. İlham Əliyevə dəstəyini bildirdilər və onların, belə deyək, bəziləri adalmaq üçün, bəziləri müəyyən şeylər əldə etmək üçün bir növ yaltaqlıq etdilər deyək. Və sizin gözləntiləriniz nədir ki, İlham Əliyev bu qədər dəstək göstərirsiniz? Yox, mən heç cürə yaltaqlıq eləmirəm. Mənim özüm Heydər Əliyev o qədər sevmişəm ki, onun hər bir çıxışından zövq alırdım, onun hər bir danışığından mən zövq alırdım, fərəhlənirdim. Elə bil ki, Heydər Əliyevi gördüyüm zaman elə bil ki, mənə qüvvə gəlirdi, elə bil ki, Azərbaycanın böyük bir qüvvəsi idi. Onun elə bil ki, necə deyim, elə bil ki, o bizim arxamızda duran böyük bir qüvvədir. Bax, o cürə mən onu hiss eləmişəm, yəni. Amma ölkədə hər kəs İlham Əliyevə səs verəcəyini demir, yəni sözsüz başqa adamın hakimiyyətə gəlməyini istəyir. Onlara bir deməyə sözünüz var mı, yəni bir təklifiniz? Yəni, bu normal bir haldır, hər bir ölkədə olur, yəni. Bu da olmalıdır, yəni. Əgər olmazsa, demək olar ki, biraz bir başqa cür yəni, anlamda ola bilər ki, yəni bu ölkədə heç kəsin nəsə öz hakimiyyətini irəyir. Hər ölkədə var ki, yəni hər bir kəs yəni azaddır, yəni hər bir kəs öz hakimiyyətə yəni gəlmək istəyə bilər. İndi xalq kimi dəstəkləyəcəksə, yəqin ki, qələbə olacaqdır, amma mən elə gəlir ki, yenə İlham Əliyevi insanlar çox sevir, dəstəkləyəcəklər. Çünki İlham Əliyev çox gözəl, səmimi bir insandır. Yəni ola bilsin ki, elə bir adamlar var. Yəni həyatda bu mövcuddur ki, yəni görsən ki, gözdən mi kənarda qalır, haradansa olur, yəni görsən ki, elə işləyirlər ki, yaratmaz
işlədiklərinə görə dövlətə mənfi münasibətlər olur. Bu olur. Amma ki, gərək hər bir kəs bu məsuliyyəti özündə hiss eləsin. Bilsin ki, bizim prezidentimiz bunu buraya vəzifə başına qoyubdursa, o işlərini tamamilə güclü sürətdə müsbət cəhətə yönətməlidir ki, bizim yəni prezidentimizə söz gəlməsin. Bəzi siyasi dairələr bildirirdi ki, bu il Mehriban Əliyev öz namizədliyini prezidentliyə verəcək. Sizcə İlham Əliyev Mehriban Əliyevə rəqib olsaydı, kimin daha çox şansı olardı? Vallahi onu bilmədim. Yenə yəqin ki, İlham Əliyevə. Mən elə başa düşərəm ki, İlham Əliyev yenə seçiləcəkdi. Siz kimə səs verərdiniz? Mən istərdim ki, İlham Əliyev, Mehriban xanım birinci vitse prezident kimi dəstəkləyirəm. İlham Əliyevdəki prezident kimi dəstəkləyirəm. Belə çıxır ki, Mehriban Əliyevə səs verməzsiniz. Vitse prezident kimi də səs verərdim yəni. O seçkinə nə olur? Bilirəm, yəni İlham Əliyev olsa daha yaxşı olar, yəni. Bunu qısqanclıqla bağlamaq olar mı? Yəni hər hansı bir xanımın prezident olmağını istəmirsiniz? Yox, biz Mehriban xanımı çox sevirik. Çox sevirik, böyük də hörmətimiz var Mehriban xanıma. Bizim birinci xanımımızdır. Gördüyünüz kimi çox yerlərdə, yəni çox işlər görür Mehriban xanım. Bax, uşaq bağçalarıdır, uşaq evləridir. Bunları demək olar ki, təmənnasız sürətdə, yəni dövlətin büdcəsinəmi, Heydər Əliyevin fonduna, yəni onları maliyyələşdirir. Yəni onun böyük dəstəkdir, o köməkdir yəni. Siz belə deyək, bir neçə müsahibədə hakimiyyəti bu qədər dəstəkləyirsiniz, onlar haqqında xoş sözlər deyirsiniz, amma siz hələ də rəsmi ad verilməyib. Mən elə o qədər ad üçün çalışmıram ki. Amma sizdən az danışanlar özəl xalq artistidir. Alsınlar, mən yəni mənfi baxmıram. Bir də son sual, məşhurlar bəzən müəyyən zamandan sonra siyasətə qarışmaq istəyir, ən azından deputat olmağa çalışır. Sizin belə bir fikriniz var? Yox, mənim elə bir fikrim yoxdur. Mən sənətçiyəm, müğənniyəm. Müğənni olmaq istəyirəm, istəmişəm, yəni müğənniyəm də. Yəni mənim siyasətən işim yoxdur. Sizin bu qədər yeni Azərbaycan partiyasını dəstəkləməyinizdən sonra partiyadan sizə təklif gəlsə ki, sizi deputat kimi biz öz sıralarımıza görmək istəyirik. Qəbul edərsiniz? Vallahi onu deyə bilmərəm, mən haqda fikirləşməmişəm ki, hələ nəsə deputat olmaq istəyirəm, fikirləşməmişəm. Bu potensialı görürsünüzsə? Vallahi deyə bilmərəm, hələlik yox yəni, hələlik yox. Mən prezidentimizdən bu yeni seçiləndən sonra nə istəyərdim? Mən onu istəyərdim ki, prezidentimiz nə qədər işsizlik var, bütün aradan qalxsın, heç bir adam işsiz olmasın. Yəni, mənim prezidentimizdən bunu istəyərəm, yəni. Buna inanırsınız, olar? Olar, olar. Niyə olmasın? Azərbaycanın böyük potensialı var. Sizcə niyə bu 15 ildə hələ də olmayıb? Yəqin ki, bu, bilirsiniz, Azərbaycan yeni qurulan bir dövlətdir. İnsan kapitalı olan ölkələr daha güclü inkişaf edir. Mən istəyərəm ki, Azərbaycanda insan kapitalı güclü olsun, yəni. Yəni, işsizliyi tamamilə aradan götürürsün. Çox sağ olun.